Sokrat. Sokrat bizə görədən əvvəl təxminən 470-ci ildə anadan olmuş və 399-cu ildə vəfat etmişdir. Onun aktiv fəlsəfi fəaliyyəti təbii fəlsəfə dövründə baş vermişdir. Sokrat sofistlərin müasiri və ilk Afin filosofu idi. Bütün həyatını doğma şəhərində yaşamışdı. Onun atası Banna, anası isə Mamaçay idi. Görkəmli və varlı nəsildən olmamasına baxmayaraq, o heç bir zaman öz maddi vəziyyətini yaxşılaşdırmağa çalışmamışdır. Sokrat Qsanti payla evli idi və 3 uşağı vardı. Platonun dialoqlarında təsvir olunan Sokrat dünya mənəviyyatına böyük təsir göstərmiş insanların sırasına aiddir. Sokratın bir insani şəxsiyyət olaraq fərqli cəhətləri, onun yüksək axlaqı təvaqəkar və sadə həyat tərzi, itə ağıllılığı, səmimiyyəti və xeyirxah yumoru idi. Lakin Afinə vətəndaşları Sokrat onları küçədə və ya bazarda saxlayanda, onlarla söhbətə başlayanda və onlara çətin suallar verəndə müəyyən diskomfort hiss edirdilər. Bir sıra amillərin təsiri ilə belə bir fikir formalaşmışdı ki, Sokrat da sofistlər kimi gəncləri körləyir və cəmiyyət üçün təhlükəlidir. Bu sonda ona gətirib çıxardı ki, Sokrat Andlar məhkəməsinin qərarı ilə ölümə məhkum edildi və zəhər içilərək öldürüldü. Sokrat heç nə yazmamışdır. Onun təlimi barədə bizim bildiyimiz onun haqqında başqalarının yazdığılarına əsaslanır. Bu başlıca olaraq Platondur. Sokrat onun dialoqlarında əsas rol oynayır. Elə buna görə də əminliklə təsdiq etmək çətindir ki, Burda söylənənləri Sokrat həqiqətən mi demişdir və Platonun dialoqlarında Sokratın mülahizələri ilə Platonun mülahizələri arasındakı sərhəd hardan keçir? Bu qeydi nəzərə alaraq Platon tərəfindən təsvir olunan Sokratın fəlsəfəsini şirətməyə səy edək. Sofistlərdə olduğu kimi Sokratın da diqqət mərkəzində natur fəlsəfəti deyil, epistemoloji və etik siyasi problematika durur. Epistemologiyada onun dialoqun köməyi ilə anlayışların analizə maraqlandırırdı. Etik siyasi sferada isə onun məqsədi sofistlərin skeptisizmini təkzib etmək idi. Burada onun başlıca tezisi belə idi: Ümumi dəyərlər və normalar bir ali fəzilət və ədalət olaraq həqiqətən də mövcuddurlar. Sokrat etikasının əsas prinsipləri sxematik olaraq yəqin ki, belə ifadə oluna bilər: Fəzilət və bilik vəhdət təşkil edir. Ədalətin nə olduğunu bilən insan əslində ədalətli hərəkət edəcəkdir. Ədalətin nə olduğunu bilən və ədalətlə hərəkət edən insan xoşbəxt olacaqdır. Belə ki, düzgün bilik insanın məxsubi olaraq nə olduğunu bilməkdir. Əxlaqi, yəni ədalətli hərəkət etmək əslində özünün insan adına uyğun bir şəkildə aparmaq deməkdir. Fəziləti ifadə etmək üçün Yunan dilində arete sözü var idi. İlkin olaraq o, sözün dar mənasında moralizator sayığı mənada fəziləti bir sıra aməllərdən özünü saxlamanı nəzərdə tutmurdu. Yaxşı olardı ki, xoşa gəlməz vəziyyətlərə düşməyəsən. Yaxşı olardı ki, lazımsız yerə pul xərcləməyəsən və elə xır. Fəzilət bir arete olaraq daha çox cəmiyyətdə digər insanlarla münasibətdə əsl insani potensialın təcəssüm etdirilməsidir. Bu mənada fəzilət qadağa çalarına deyil, pozitiv çalara malikdir. Arete sözünün əsas mənası səadət sözünün əsas mənası kimi kamillik ideyası ilə bağlıdır. Bu axlaqi kamillik də ola bilər və ya insan üçün nəzərdə tutulmuş rolu və ya funksiyanı yerinə yetirərkən mümkün üsulların ən yaxşısına da aid edilə bilər. Areteyə malik olan şəxs öz işini elə yerinə yetirir ki, bu iş elə mükəmməlliklə də yerinə yetirilməlidir. Areteyə malik olan müəllim şagirdlərini zəruri qaydada öyrədən müəllimdir. Aretoya malik olan dəmircisi yaxşı alətləri hazırlayan dəmircidir. İnsan o halda fəzilətlidir ki, o, ona verilmiş qabiliyyətlərə uyğundur, yəni insan olmanın əsl nümunəsini reallaşdırır. Fəzilət problemi bizi yəqin ki, daha çox gənçlik illərində məşğul edir. O zaman ki, bizlərdən hər birimiz cəmiyyətdə Öz yerimizi, öz həyat tərzimizi, öz mühitimizi, öz işimizi, öz ailəmizi və sərə tapmalıyıq. Əgər biz bu zamanda səhv etsək, onda bizim həyatımız ümidsiz bir təzdə şikəst ola bilər. Söhbət fəzilətli olmaqdan gedəndə, bu zaman həyatda öz yerini, öz həyat tərzini və sərə tapmaq zərurəti nəzərdə tutulur. Fəzilətli olmaq tələbi həmçinin o mənanı verir ki, insan müəyyən hərəkətlərdən və əməllərdən çəkinməlidir. Sokratdan ötürü fəzilət biliyi müəyyən ekvivalent idi. Lakin biliyin onun tərəfindən anlaşılması kifayət qədər mürəkkəbdir. Müasir terminologiyadan istifadə edilsə, Sokratda biliyin 3 xüsusi tipini ayırmaq olar. Bu tiplər bununla belə onun üçün ayrılmaz idilər. Bilik. Əvvəla biz özümüz barədə və içərisində olduğumuz situasiyalar barədə bilikdir. Sokrat üçün səciyyəvi olan o idi ki, o Oxşar biliyi təcrübəyə müraciət yolu ilə axtarmırdı. O, bu biliyi başlıca olaraq insan və cəmiyyət haqqında bizim artıq malik olduğumuz tutğun anlayışların aydınlaşdırılması və analizi vasitəsi ilə əldə etməyə çalışırdı. Onların sırasına ədalət, mərdlik, fəzilət və yaxşı həyat anlayışları aiddir. Amma bu azdır. Fəzilət bizim yaşamamalı olduğumuz kimi yaşadığımızı ifadə edir. Burada biz Məqsədlər və ya dəyərlər barədə danışırıq. Onlar haqqında bilik isə eksperimental və ya formal elmlərin köməyi ilə də əldə etmək mümkün deyil. Başqa sözlə, biz fəziləti, günanca aqaton anlamalıyıq, normaları başa düşməliyik, yəni normativ anlaşma nail olmalıyıq. Amma bütün bunlar da hələ ki, kifayət deyil. Bilik insanla bir olmalıdır. Yəni elə bilik olmalıdır ki, İnsan həqiqətən də onun tərəfdarıdır. Elə olmalıdır ki, insan onun barəsində onun tərəfləri olduğunu deyir. Beləliklə, bilik üçlüyünün vəhdətidir. Faktual bilik, yəni nə varsa onun barəsində. Normativ bilik, nələrin olmalı olması barədə və 3, insanın həqiqətən də müddif müdafiə etdiyi bilik. Bu bölgü müəyyən bir dəqiqləşdirməni tələb edir. Sokrat biliyi anlaşışların aydınlaşdırılması yolu ilə özünü dərk kimi nəzərdən keçirirdi. Bu həm bir insani varlıq olaraq, həm də cəmiyyətin bir üzvü olaraq özünü dərk idi. Bu halda Sokrat belə səbildirdi ki, konkret insanın artıq malik olduğu bilik aydınlaşdırılmalı və öz yerinə yerləşdirilməlidir. Belə halda özünü dərk biliyin yuxarıda qeyd olunmuş 3 aspektini müəyyən qaydada birləşdirilməsi olacaqdır. Sokratın bu şərhin çərçivələri daxilində sofistlərə etirazı biləyin yuxarıda qeyd olunmuş aspektlərindən ikincisi ilə bağlıdır. Ümumi nemət xarakterini daşıyan nə isə mövcuddur və bu ümumi nemət dərk olunandır. Sokrata görə ədalət, mərdlik, xeyir, həqiqət, reallıq və s. anlayışların dialoq prosesində analizinin köməyi ilə meydana çıxan anlamı möhkəm və dəyişməzdir biz şeylərin əslində necə olması barədə həqiqətə anlayışları təhlil edərək nail ola bilərik. Bu həm mövcud olan şeylər barədə biliklərə, həm də məqsədlər və dəyərlər barədə biliklərə aiddir. Biz bilmirik, Sokrat hesab edirdimiki, insan belə bir nemətə yalnız zəkanın köməyi ilə anlayışları təhlil edərək tam nail olmaq iqtidarındadır. Bəzən Sokrat deyirdi ki, onunla onun daxili səsi danışır. O bunu Demon, yeni Daimon adlandırardı. Bu addan Yunanlar insana həyata və təbiətə təsir göstərə bilən şahsləndirilməmiş ilahi qüvvəni ifadə etmək üçün istifadə edirdilər. Görünür ki, Sokrat Eskanın son əsaslandırılmasını yalnız zəkanın deyil, həm də ilahi müdrikliklərin köməyi ilə verməyə çalışmışdır. İlahi müdriklikliyə nüfuz etməyin yolu isə intuitiv yoldur. Sokrat öz söhbətlərində demək olar ki, Heç bir zaman belə bir mülahizədən uzağa getməmişdir ki, o, öz vicdanının tələblərinə əməl edir. Demonun onun nədən ümumi əxlaqa çəkməsi haqqında məsələ əsasən açıq qalmışdır. Sokrat əxlaqın təbiəti barədə ontoloji suala mümkündür ki, qəti fəlsəfi cavab verməmişdir. Lakin o, əxlaq probleminin epistemoloji fundament üzərində qoyulmasına mühüm təsir göstərmişdir. Yəni xeyir işlər görmək üçün xeyirin nə olduğunu bilmək zəruridir. Sokrata görə xeyir ümumi anlayışdır. Deməli xeyir, xoşbəxtlik, nemət və s. kimi ümumi anlayışların konsepsiya ol analizi düzgün, fəzilətli həyat üçün mühümdür. Alxı xeyir əməl öyrətmək onu nəzərdə tutur ki, biz bunun ümumi etik anlayışlarını təmsil etdiyini bilirik. Ayrıcı götürülmüş istənilən əməl onu Bu universal etik anlaşğlara əhəd etmək yolu ilə qiymətləndirilir. Bu anlaşğların ümumiiliyi həm həqiqi biliyə, həm də obyektiv əxlaqa təminat verir. İnsanlarla söhbət edərkən Sokrat çalışırdı ki, onları həm öz əməlləri və həyati situasiyaları barədə düşünməyə və həmçinin onların öz hərəkət və sözlərini müəyyənləşdirən əsas prinsiplər və görüşlər barədə fikir yürütməyə məcbur etsin obrazlı şəkildə deyilsə, Sokrat insanları oyatmağa çalışmışdır. Belə yanaşma biləyin üçüncü aspektinə uyğun gəlir. Sokrat sanki bir psixiatr kimi insanlarla söhbət edərkən yalnız onunla kifayətlənmirdi ki, onlar eşitdiklərinin lazım olduğu səviyyədə anlamadan təkrər etsinlər. Sokratın dialoq aparma maneirasi ilə istiqamətlənən söhbətin məqsədi momacha sənətinin məqsədinə bənzəyirdi. Sokratın məqsədi onda idi ki, özü müsahibinin qəlbindən indi şəxsi birik adlananı çıxara bilsin. Qeyd edim ki, buna mayotik, yəni sokratik üs təm deyilir. Sokrat üçün ona nail olmaq vacib idi ki, söhbətin gedişində onun müsahibi nədən söhbət getdiyini şəxsən dərk etsin. Predmet barədə həqiqətin insan tərəfindən şəxsən dərk edilməsi yolu ilə bu predmet şəxsən əldə edilmiş olur. Şəxsən əminliyin Bu yana pedaqoji cəhətdən çox mühümdür. Pedaqogika nəzərə almalıdır ki, elə bilik vardır ki, o mənimsənilməlidir. Məsələn, ədəbiyyat və fəlsəfə barədə söhbət getdiyi zaman qeyd olunmalıdır ki, bu fənlərin məqsədi sadəcə olaraq onlar haqqında nə öyrənmək deyil. Burada öyrənilən əsərlər həm də həyati perspektivlərə nüfuz etməyə yardım etməlidir. Pedaqoji ifrat bu fənlərə münasibətdə uğursuzdur. Şagirdə avtoritar yanaşma çətin ki, elə bir biliyə gətirib çıxara bilsin ki, şagird özünü onunla eyniləşdirə bilsin və özündə refleksiz anlamanı formalaşdıra bilsin. Liberal metod şagirdi bitkiyə oxşar bir şəkildə şərh edir. Belə ki, bitki onun daxili inkişafına müdaxilə etmədən su və qidalı maddələrlə təmin etmək zəruridir. Lakin heç bir insan mədəni hənənənin 2000 illik tarixini öz daxilində yetişdirmək iqtidarında deyil. Elə buna görə də Sokratın pedaqogikasına müraciət etməli oluruq. Sokratın pedaqogikasına müəllimin və şagirdin yanaşı mövcud olması və birgə filosofluq etməsi xasdır. Onların ikisi də öyrənirlər və birgə müzakirənin gedişində bir dömətə daha dərindən nüfuz etmək üsulunu axtarırlar. Diskusiyanı şagirdin nöqteyi-nəzərindən başlayaraq refleksiv anlamağa nail olacağımıza ümid etmək olar. Bu refleksiv anlamaqla da o özünü eyniləşdirə bilər. Bu anlamda zorla qəbul etdirilən və ya proqramlaşdırılmış anlam deyil. Predmet barəsində birgə dialoqun gedişində yaranır. Biz müasir terminologiyamızdan istifadə edərək deyirik ki, Sokrat elə bir idrakə çalışmışdır ki, Burda özünü öz müsahibi ilə eyniləşdirə bilsin. Lakin bu halda biz indoktrinasiyanı nəzərdə tutmuruq. İndoktrinasiya termini altında o başa düşülür ki, insan xarici təsirlərinin altında müəyyən nöqtəyə nəzəri həqiqət olaraq qəbul edir. Və bu zaman onun həqiqi olub-olmamasını şəxsən müəyyənləşdirmək imkanlarına maliş olmur. İndoktrinasiyə üz tutan kəs predmeti qəsdən birtərəfli qaydada təqdim edir və müzakirə predmeti barədə danışılanları tam həqiqət olaraq şərh edir. Bu onun muzahibini eşitdiyinin həqiqiliyini şəxsən qiymətləndirmək şansından məhrum edir. Bir insan başqa birinin təsiri altında düşünürsə ki, şeylər həqiqətən də ağlında danışılan kimidir, onda mümkündür ki, onların heç biri ağlı deyil və ya onlar sadə löftürlər. Bu halda söhbət indoktrinasiyə barədə getmir. Əlbəttə ki, əgər biz indoktrinasiya termini altında bizim özümüzün birtərəfli və yarımçıq hesab etdiyimiz başqalarımızın başqalarına tərqin olunmasına başa düşürüksə, görünür ki, bəziləri belə bir təsəvvürdən istifadə etmişlər ki, o situasiya indoktrinasiya adlanır ki, burada başqasına təsir göstərən kəs güman edir ki, onun tərəfindən söylənənlər həqiqətdir. Ehtimal ki, çoxlu aralıq mövqelər də mövcud ola bilər başqasının nəyisə təhqir edən insan öz dediklərinə bütövlükdə olması da qismən əmin ola bilər. Bu kontekstdə sofistlərin Sokrat tərəfindən tənqidli anlaşılıqlıdır. Diskussiya da iştirak edənlər burada artıq hazır olan fikirlərlə çıxış edə və opponenti onların nöqtəyi nəzərini qəbul etməyə məcbur etmək üçün bütün mümkün üsullardan istifadə edə bilməzlər. Diskussiyanın nəticəsində Onun bütün iştirakçıları müzakirə predmetinin özü barəsində daha çox şeyə bilməlidirlər. Bu halda hər bir iştirakçının nöqteyi-nəzəri həmişə ona uyğun gəlməlidir ki, opponentlər zamanın hər bir anında onun həqiqət olaraq qəbul edirlər. Sokrat inandırmanın uğurlu və uğursuz üsulları arasında fərqi də göstərir. Bu üsulları ritorikanın köməyi ilə dilə tutma və zəkanın köməyi ilə də inandırma da adlandırmaq olardı. Söhbət bir tərəfdən anlamsız və yəzəyi fəsadlandırılmış təsəvvürdən, yəni dolxadan gedir. Bu situasiyada müs müsahibələrdən biri digərinin bu təsəvvürü qəbul etmək üçün dilə tutmağa səyidir, baxmayaraq ki, digər müsahib mahiyyətin kifayət qədər əsaslandırılmış anlamına malik deyil. Burada inandırma vasitəsi olaraq dilə tutma bacarığı mənfi mənada ritorika çıxış edir. Bu halda dialoqun iştirakçıları arasındakı münasibətlər monoloq və ya obrazlı deyilsə, birtərəfli küçə hərəkəti formasını kəsb edir. Burada mətləb oponenti deyilən sözlərlə dilə tutmaq üçün natiqlik sənətinin zərif bir tərzdə tətbiqindədir. Müzakirə olunanın həqiqiliyi bu halda mübahisə birhdəmati deyildir. Dilə tutmanın parlaq nümunəsi təbliğatdır. Onun köməyi ilə bəzən insanları müəyyən fikri qəbul etmək üçün dilə tutmaqla insanlar üzərindəki faktiki olaraq hakimiyyətə də nail olmaqlar. Digər tərəfdən, söhbət məqsədi həqiqi biləyin, yəni epistemi artırılması olan açıq mübahisədən gedir. Onun iştirakçıları arasındakı münasibətlər dialoq formasına malikdir. Burada onun bütün subyektləri müzakirə predmetinin ən yaxşı anlamı naminə əməkdaşlıq edirlər. Dialoq bu predmetin mümkün izahlarının ən yaxşısını tapılmasına xidmət edir. Bu halda problemin müzakirəsi iştirakçılar üçün ümumi dildə ifadə olunan arqumentlərin və kontrargumentlərin köməyi ilə baş verməlidir. Göstərilən mənada indoktrinasiyadan danışmaq o situasiyada çətindir ki, başqası tərəfindən təlqin olunan insan başa düşür ki, ona təsir göstərirlər və ya başqalarına təsir göstərən insan bunu onlar üçün aşkar bir tərzi edir. Görünür, indoktrinasiya vəziyyəti onu nəzərdə tutur ki, təsirə məruz qalan kəs təsirə məruz qaldığını dərk etmir. Hətta əgər oyunçulara hədəv və ritorika vasitəsilə təsir göstərildikdə belə, açıq kartlarla oyun halında da indoktrinasiyadan söhbət gedə bilməz. Təsir sözündən istifadəni də həmçinin dəqiqləşdirmək zərurətdir. Nə qədər ki, ölçülüb biçilmiş və qərəzsiz arqumentlər insanı öz baxışlarını dəyişdirməyə məcbur edir. Biz deyə bilmərik ki, o təsir altındadır. Daha yaxşı olardı ki, biz onun öyrəndiyini və ya müzakirə olunan predmet barədə daha dərin anlamaldığını deyək. Bu, müzakirə olunan predmetin həqiqi zərkini nail olmaq üçün bir-birini bərabər olaraq qəbul edən iki şəxsiyyət arasında birgə axtarış zamanı meydana çıxan ünsiyyətdir. Həqiqi dialoqda zəif və ya sadə ləv həm söhbətini dilə tutmağa çalışan güclü və ya hiyləgər həm söhbət yoxdur. Bu işin mahiyyətindən çıxış edən, bir-birini və özünü inandırmaq istəyən iki adamın birgə səyidir. Burada məqsəd həm özü üçün, həm də digər iştirakçı üçün söhbət predmetinin ən yaxşı bir tərzi ilə anlaşılmasıdır. Belə bir dialoq qarşılıqlı inkişafdır. Sokrat dialoqunun yalnız mənisizliyi bir ustası idimi? Müstəsna dərəcədə inandırmaq qabiliyyətinə malik olan bir insan idi mi? Bu suala cavab verərkən etiraf etmək lazımdır ki, Sokrat inandırmanın söz sənəti və arqumentasiya qaydaları üzərində qurulan ritorik üsullarından da istifadə etmişdir. Aponentlərin bir-birini ağlı və idrak baxımından, statusları və sosial vəziyyətləri baxımından bərabər olmadıqları situasiyalarda azad diskussiyalar çox çətindir. Şübhəsiz ki, çox vaxt belə hallar da baş verir. Elə buna görə də açıq və ağlı disqusiyalar üçün şərait yaratmaq son dərəcə vacibdir. Burada provokasiyon suallar, gözlənilməz nümunələr və tipik ritorik üsullar da müəyyən müsbət rol oynaya bilər. Psixoterapiyada xəstə ilə kontaktın olmadığı və ya pozulduğu halda onun psixoskazasına təsir göstərmək üçün bir sıra medikamentoz və digər təsirli metodlardan istifadə edirlər ki, nəticədə o könüllü olaraq həkimlə ünsiyyətə daxil olur. Analoji olaraq dialoqda rasionall inandırmanın mümkün olduğu situasiyanı yaratmaq üçün oponentin dilə tutulması ritorik üsulundan da istifadə oluna bilər. Beləliklə, açıq və rasionall diskussiyalar üçün oponentin dilə tutulması və başqa manipulyativ üsullardan istifadə etməklə həmin vasitələrdən oponenti susdurmaq və onun üzərində nəzarət etmək üçün istifadə etmə arasındakı fərqi göstərmək zəruridir. Amma Kiminin başqalarını dilə tutmaq hüququ və əsası olduğunu kim müəyyənləşdirir. Xəstə adətən könüllü olaraq o psixiatrin yanına gedir ki, onun professional kompetensiyası şübhə altına alınmır. Siyasi həyatda işlər bir qədər başqa cürdür. Burada çox vaxt konfliktlər kimin müəllim və kimin şagird olması, kimin öyrətmək üçün kifayət qədər hazırlığı olduğu, kiminsə olmadığı məsələti ətrafında yaranır. Bir qayda olaraq insanlar könüllü olaraq razı olmurlar ki, kimsə onları inandırsın və onların o qədər də anlamadıkları dəlillər əsasında onları manipulyasiya etsin. Elə buna görə də Sokrat antik Afinada azad və açıq inkişaf üçün şərait yaratmağa səylərkən təbiəti olaraq güclü müqavimət rastlaşdı və ritorikaya üz tutdu. Sokrat diskusiyalar zamanı ziddiyyətləri və tutğunluqları göstərərək reallığın onun müsahibləri tərəfindən daşınan mənzərəsini darmadağın edirdi. O göstərirdi ki, onun həmkarlarının sosial və əxlaqi təsəvvürləri kifayət edəcək dərəcədə əsaslandırılmışdır. Beləliklə o, özünün bəzi dinləyicilərinə nəzəri tədqiqatın gözəlliyini açıb göstərmişdir. Digərləri bu gözəlliyi inkar etmişdir. Bir tərəfdən ona görə ki, Onlar üçün ağrılı olan mətləblər aşkar edilmişdir. Digər tərəfdən Afin hakimləri güman edirdilər ki, hakim təsəvvürlərinin dağıdılması dövlət üçün təhlükəlidir. İnsani fikirlər, əgər hətta hər cür real əsaslandırmadan məhrum olsalar belə, cəmiyyətin fəaliyyəti üçün zəruridir. Bəzilər tərəfindən Sokratın çox danışanlığı və ya onun ifadə üslubunda izafi ritorik forma kimi şərh olunanlar Onu belə bir anlama kimi də izah oluna bilər ki, situasiya çox vaxt həddindən artıq qeyr-dəqiq olduğu üçün açıq və ağlı disqusiyalarda onu müzakirə etmək mürəkkəb olurdu. Nəticədə danışıq formasından və ritorik vasitələrdən istifadə edərək Sokrat qarşılıqlı anlaşmanın o ümumi bazasını yaratmağa çalışmışdır ki, təfəkkürün iştirakçılar arasındakı azad dialektik prosesi onun əsasında inkişaf edə bilsin. Platonun dialoqları da bu mətləbə işarə vurur. Həmin dialoqlarda ünsiyyət situasiyası təsvir edilir, amma elmi əsərlərdə dəqiq gözlənilməli olan məntiqə əməl edilmir. 2 və ya daha çox adamın onları maraqlandıran məsələni ağlılı bir tərzdə müzakirə etmələri üçün onların arasında ümumi qarşılıqlı anlaşmalar yaranmalıdır. Bu isə onlara müzakirə olunan predmetin detallarını ən yaxşı bir qaydada başa düşmə imkanını verir. Adi prozaik mətnlə tanış olar­kən, oxucu onun heç də həmişə onun yazıldığı nöqteyə nəzərdən qavramır. Bu məna da mümkündür ki, dialoji forma oxucu və mühüm müəllif arasındakı qarşılıqlı anlaşma yaratmaq üçün daha böyük imkanlara malikdir. Bu deməkdir ki, diskussiyalar şəklində olan şifahi nəsik yazılmış mətnindən və şifahi monoloqdan daha üstündür. Bəlkə də elə buna görə də Sokratın özü heç nə yazmamışdır. Yalnız bir çox diskussiyalardan iştirak etmişdir. Platonə görə o, güman etmişdir ki, çətin predmetin yazılı şərhi şübhəli məsələdir. Bu vaxta qədər diqqət mərkəzimizdə bizim sxemimizin yalnız birinci tezisi idi. Yəni fəzilət müəyyən mənada bilikdir. Birinci tezis ikincini də izah edir. Düzgün bilik zəruri olaraq əxlaqi əməlləri aparıb çıxarır. İkinci tezis o halda anlaşılıqlı oldu ki, Bilik deyərkən bizim əqidəmizə çevrilən bilik nəzərdə tutulsun. Əgər siz düzgün biliyə maliksinizsə, ona uyğun olaraq da fəaliyyət göstərəcəksiniz. Yəni əməlinizdə ədalətli olacaqsınız. Belə bir şey ağlabatmazdır ki, insan fəzilətin nə olduğunu bilsin və eyni zamanda ona uyğun olaraq fəaliyyət göstərməsin. Əgər siz fəzilət haqqında biliyi şahsan özünüz əldə etmisinizsə, onda həqiqət məntiqi olaraq onun ibarətdir ki, siz əxlaqlı hərəkət edəcəksiniz və ya daha dəqiq sizin ədalətli, yəni əxlaqlı hərəkətiniz sübut edir ki, bilik həqiqətən də şahsan sizin tərəfinizdən mənimsənilmişdir. 3-cü tezis: Süzsüz ki, təəccübə səbəb olacaqdır. Əxlaqi, yəni ədalətli aməllər zəruri olaraq xoşbəxtliyə aparıb çıxarırlar. Amma qanunlara riayət edən və əxlaqi aməllər törədən Sokrat ölümə məhkum edilmədimi? Mə? Məgər bu xoşbəxtlikdirmi? Yəqin ki, Sokrat xoşbəxtlik yunanca eudaimonia anlayışı altında hərzə deyil, nəsə başqa bir şeyi başa düşmüşdür. Sokrat üçün fiziki əzablar və ölüm xoşbəxtliyə mane olmur. Onlara tutru xoşbəxt olmaq dünyada özünə sadiq olaraq yaşamaq deməkdir. Təmiz vicdana malik, -malik olmaq və özünə hörmət etmək deməkdir. Beləliklə, xoşbəxtlik insani bütövlük və həqiqiliklə bağlıdır. Fəziləti təcəssüm ettirən hər kəs özlüyündə bütöv insandır, yəni xoşbəxtdir. Xoşbəxtlik, bütövlük və fəzilət bir-birilə qarşılıqlı olaraq bağlıdırlar. Başımıza nə gəlir gəlsin, bu bizim hansı dərəcədə xoşbaxt olmağımız üçün mühüm deyil.